ölkədə gündən-günə deməli qazın, işığın, suyun qiyməti qalxır, benzinin qiyməti qalxır, işsizlik baş alıb gedir. Amma yayda keçirilən İslam oyunlarına dəvət olunan belə deyək də bəzi ölkələrin hesabını bizim Azərbaycan hökuməti verəcək. Buna münasibətiniz necədir? Valla bu vaxtda biraz dərin sualdır bu. Buna cavab vermək üçün gərək ki oturub biraz fikirləşəsən. Siyasətdən bir o qədər də elə təcrübəm yoxdur. İşsizlik deyəndə ki işsizlik valla iş var, ancaq fəhlə işidir bunamsa. Bizimkilər də elədir ki fəhlə istəmirlər, elə istəyirlər kresloda otursunlar. Yəqin hökumətin bu ölkənin pulu çoxdur, onu edir. Dövlətin büdcəsində pulu otur, cəmaatın pensiyasını, ondan sonra maaşını verməyə başqa dövlətlərin yerinə pul verir. Nəyə görə? Neftin qiymətinə gedib Gürcüstandakı ermənilərə kisəsinə qaz verir, su çəkir, nə iş görür, Ermənistana qaz verir, neft verir. Nəyə görə? Hə, burada ver öz cəmaatına, qoy öz cəmaatın yesin də. Cəmaatı başqa respublikalara nə verirsən? Qiyməti nə qalır? Qaz çıxır burada, neft çıxır burada, su var. Hə, ver də ucuz elə də bu cəmaat qoy yaşasın da. Niyə öldürürsən? Günü-günü qiymətə qaldırırsan. Gündəlik qiymət qalxır. Bazarda gör neçə dəyərlə yumurtanın arxasına tutursunuz da var. Yumurtanın qiyməti aşağı düşdü, hələ düşdü. Başqa ərzaq məhz. Gündəlik axırımız nə olacaq? Axırımız da uçuruma gedirik. Rüşvət xorlar, korrupsiyonlar hamısı vəzifədədir. Bəs xalq? Xalqı sayan yoxdur. Millətin 85%, 90% bu millətdən narazıdır amma heç biri qorxusuna ayağa qalxa bilmir. Niyə? Səbəb? Səbəb qorxurlar. Nədən qorxurlar? Tuturlar, çağırlar içəri heç nədən, nə bilim. Və indi axırımız nə olacaqdır? Axırımız cəhənnəmdir, nə olacaq? Günü-günə suyun, qazın, işığın qiyməti qalxır. Qalxır. Benzinin qiyməti qalxır. İşsizlik baş alıb gedir. 100%. Pensiyalar verilmir, sosial müavinətlər verilmir. Və bütün bu problemlərə baxmayaraq, yayda keçiriləcək İslam oyunlarına dəvət olunan bəzi ölkələrin hesabını Azərbaycan hökuməti ödəyəcək. Ya bizim axırımız hara gedir? Yəni ölümə hara gedir? Axırımız hara gedəcək ölümə? Münasibətsiz deyəcək də buna. Yəni ölkədə o boyda problem ola-ola biz xarici dövlətlərin hesabını ödəyirik. Hansı hökumətdən danışırıq? 150 manatlıq iştirakmaya. Hansı hökumətdən danışırıq? Çünki ölkənin iqtisadi vəziyyəti yaxşıdır ki, boyu keçirdilər də. Yaxşı olmasa, indi bizə vermirlər də, o oyunlara verirlər pulları. Qazın, işığın, suyun qiyməti qalxır. Benzin qiyməti qalxır, işsizlik baş alıb gedir, pensiyalar verilmir, sosial müavinətlər verilmir və bütün bu problemlər ola-ola yayda keçiriləcək İslam oyunlarına dəvət olunan bəzi ölkələrin hesabını bizim hökumətimiz ödəyəcək. Buna münasibətiniz necədir? Yəni, axırımız hara gedir? Xalqın qeydinə qalmaq lazımdır. O İslam oyunları zatları hamısı boş şeydir. Cəmaatın maddi vəziyyətini yaxınlaşsınlar. Yoxsa hər il oyun keçirirlər, ora pul, bura pul. Bunun bizə heç bir xeyri yoxdur. Biz olmuşuq olimpiya ölkəsi. Halbuki dolanmaq lazımdır. Cəmaatın vəziyyəti yaxşılaşmalıdır. Ora axıdılan pullar elə bir ki, yandırırsan o pulların hamısı. Cəmaatın belindən çıxır. Mən buna pis baxıram. Ağrımız gedir uçuruma. Uçuruma gedirik də get-gedə. Yəni yaxşılığa doğru heç nə yoxdur. Qarşısını necə almaq olar? Mən nə bilim necə almaq olar. Biz pensioner adamlarıq. Mənim pensiyam heç məsəm çörəyə güclə çatır. Mən qabaq məsəm üçün gedirdim. Uşaqlar üçün tutaq ki, bir 3 kilo, 2 kilo konfet alırdım. Heç indi yarım kilo da alamıyorum. Hesablayın da 3 dəfə qalxıb. Ayaqdır, konfetlərdir. Bütün produktlar da, ərzaqlar da, ərzaqlar hamısı qalxır. Nə tər alacaq? Heç kimdən var bu rəmlə? Azərbaycan məmurlarından, həkimlərindən? Nə üçün? Mən cinayət eləməyəndən sonra niyə qorxmalıyam? Sözün düzünü deməyə qorxmursunuz? Yox, niyə qorxmalıyam? Deyməyəm. Okey, onda sual verəm. Hə, buyurun. Ölkədə günü-gündən qazın, işığın, suyun qiyməti qalxır. Ərzaqların qiyməti qalxır, işsizlik baş alıb gedir, pensiyalar vaxtında verilmir. Və ölkədə bu qədər problem ola-ola yayda keçiriləcək İslam oyunlarına dəvət olunan bəzi ölkələrin hesabını bizim hökumətimiz ödəyəcək, büdcədən, bizim büdcədən. Buna münasibət biz, bu normaldır mı? Onu dövlət özü bilər, o bizlik deyil. Və siz qorxmurdunuz da? Söz... Yox, onu dövlət. Dolanmaq olmur, pensioner adamıq, iynə darman bahadır o. Bu da da. Hələ yenti yoxdur. Hansı zamana da yaşırıq, biz firavan yaşaya bilmirik. Yaxşı dolana bilmirik. Baday, bu qədər problem sadaladınız.
Və bu problemlərə baxmayaraq yayda keçiriləcək İslam oyunlarına dəvət olunan bəzi ölkələrin hesabını bizim hökumətimiz ödəyəcək. Bu nə dərəcə düşündü və nə fikirləşdi bu haqda? Onun bizə daxili yoxdur. O hökumət əgər öz xalqını düşünsə, elə şeyləri dəvət eləməməlidir. Gərək əvvəl öz daxili xalqını düşünəsə sonra. Ölkədə günü-gündən qazın, işığın, suyun qiyməti qalxır. Benzin qiyməti qalxır, işsizlik başlayıb gedir, pensiyalar verilmir, sosial müavinətlər verilmir. Və bütün bu problemlər verilir də gec də olsa da. Aha, və bütün bu problemlər ola-ola yayda keçiriləcək İslam oyunlarına dəvət olunan bəzi ölkələrin hesabını bizim hökumətimiz ödəyəcək. Bax, buna münasibətiniz necədir? Yəni bu qədər bizim problem. Münasibətim çox pis. Aha. O dəfə də keçirdilər Olimpiyanı, cəmaət düşdü zirə-zibilə, dollar qalxdı. Əlbəttə ki, pisdir. Birinci cəmaətin güzəranıdır, yaşayışıdır. Sonra elə oyunlar, konsertlər olmalıdır. Başqa da heç nə. Və çıxış yolu nədə görürsünüz? Çıxış yolu heç nədə. Çıxış yolunu desəm, mənə tutarlar. Qırmızı nə olacaq? Belə gəlmişik, belə də gedəcəyik də. Və bu düzəlməlidir axı? Onu mən deyə bilmərəm, vallahi. Mən ona nə deyim? Mən heç düzəliş görmürəm. Mən şəxsən özüm üçün deyirəm, mən heç görmürəm. Mən elə günlə-günlə dala gedirəm mən. Dövlət başçısımızın vəzifəsi odur ki, bizi burada hər şeylə təmin eləsin, sonra nə qədər qonaq çağırırsa, artıq hesabından çağırsın. Bizi burada dolansın, sonra onları çağırsın. Ölkədə günü-gündən işığın, qazın, suyun qiyməti qalxır. Ərzaqların qiyməti qalxır. Pensiyalar da qalxır. Pensiyalar nəyə də qalxır? İndi o suala gələcək də. Ərzaqların qiyməti...